illərdir can dərmanı olduğunu düşündüyümüz üçün birlikdə yediyimiz qatıq və bəhməzi qarışdırmaq əslində zərərliymiş. Mütəxəssislərin açıqladığı məlumatlar qatıq və bəhməzin qarşılaşdırılmasının zərərlərini üzə çıxarıb. Belə ki, qan hüceyrələrinin əmələ gəlməsini dəstəkləyərək qan azlığına yaxşı təsir edən bəhməz və kalsium anbarı olan qatıq birləşdikdə öz faydalarını itirir. Mütəxəssislərin verdiyi açıqlamalara görə tərkibində kalsium və dəmir olan qidalar qarışdırıldıqda bir-birinə mane olur. Ona görə də qatıq və bəhməzi ayrılıqda istehlak etmək daha doğrudur. Bu xəbərə funksional tip həkimi Şumarə Qaracayevanın da münasibətini öyrəndik. Əgər bəhməz doğru şəkildə hazırlanarsa və qatıqla qatışdırılaraq qəbul edildiyi zaman vitamin tərkibində, bəli, qatıqın tərkibində kalsium olduğuna görə, ondan sonra zülalı bir qida olduğuna görə və eyni zamanda da laktobakteriyalar dediyimiz bakterial kultura olduğuna görə mənimsənilmədən aşağı düşdüyü üçün, yəni orada bir-birini mineralların mənimsənilməsinə problem yaratdığı üçün kalsiumun səviyyəsi mənimsənilməsi aşağı olacaqdır və dəmirin də mənimsənilməsi aşağı olacaqdır. Çünki bu hər iki mineral bir-birinin mənimsənilməsini pozur. İkinci bir cəhətdə düzgün olmayan, hazırlanan bir bəhməzdirsə və orada yanıq maddələri meydana gəlmişdirsə, biz qatığı da faydasız bir qidaya çevirəcəyik. Çünki həmin o yanıq maddələri olan, düzgün bişirilməyən bəhməzlə qatığı qatışdıraraq qəbul elədiyimiz zaman orada yanıq maddələrinin, sərbəst radikalların miqdarı artaraq orqanizm üçün zərərli təsir göstərəcəkdir. Bu və digər maraqlı xəbərləri isə sağlamolun.az saytında oxuya bilərsiniz.